Hər kəsə salam. Smartfon seçməkdə çətinlik çəkənlərə tövsiyə ilə buradayam. Bu gün sizə orta segmentdə qiymət performansı ilə seçilən Oppo Reno 8 T smartfonundan danışacağam. Əvvəlcə dizaynla başlayaq. Elə bir incə dizaynda tərtib olunub ki, onu cibinizdən çıxarıb masanın üzərinə qoyanda dərhal diqqəti üzərinə cəlb eləyəcək. 7,3 mm incəliyi var, bu səbəbdən əldə tutmaq çox rahatdır. İndi isə kamera performansından danışaq. Arxa hissədə əsas kamera 108 megapiksel dəyərindədir. Dərinlik və makro kamera isə 2 megapikseldir. 32 megapiksellik selfie kamera ilə də çox yaxşı şəkillər çəkə biləcəksiniz. Ümumiyyətlə, foto və videoları kifayət qədər yaxşıdır. 4K 30 fps dəyərində videolar çəkəcəksiniz və stabilizator sayəsində videolar demək olar ki, əsməyəcək. Gecə rejimini yoxlamaq üçün foto çəkdim. Nəticə kifayət qədər aydındır. Bundan əlavə kameranın üzərində rəngi dəyişdirilə bilən işıq yerləşdirilib ki, siz bunun sayəsində smartfonunuzun dizaynına öz əhvalınıza uyğun olaraq rəng qata bilərsiniz. Smartfonun ekranı 6,7 düyümdür. Gorilla Glass 5 ilə qorunur. Bundan əlavə smartfonun üzərində hazır ekran qoruyucusu da yerləşdirilib. Oppo həqiqətən də kəşf edilməli bir brenddir. Bugünlük bu qədər. Növbəti icmalarda görüşərik. Hələlik.